Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Bugün Azərbaycan xalqının hamısı uşaq pulunun bərpa olunmasını tələb edir. Bu sözlərin Milli Məclisin bugün keçirilən iclasında ünvanlı dövlət sosial yardımı haqqında qanuna təklif edilən dəyişikliyin müzakirəsi zamanı millət vəkili Tahir Kərimli deyib. O bildirib ki, hamının tələb etdiyi bu qədər narazılıq yaradan uşaq pulu məsələsinin bərpa olunması üzərində hökumət işləsə yaxşı olar. Ünvanlı sosial yardımla uşaq pulunun bərpa olunması arasında elə çox fərq yaranmır. Mən hesablamalar apardım, bu rəqəm 70 milyonu keçmədi. İqtisadçılardan da bu məsələyə diqqət yetirmələrini təklif edərdim. Eyni zamanda hökumət də bu məsələyə baxsın, çünki bu siyasi etimad məsələsidir. Daha sonra Tahir Kərimli qeyd edib ki, bir çox deputatlar sosial şəbəkələrin qurbanı olub. Bizim sözlərimiz çox vaxt kontekstdən çıxarılaraq təqdim olunur. Yoldaş Qurbanov, Yeni Media.